Uşaqlarda rast gəlinən əsas problemlərdən biri dırnaq yemə problemidir. Bugün bu barədə danışacağıq. Bildiyimiz kimi, uşaqda anadan gəlmə əmmə refleksi var və bu refleks 2 yaşa qədər davam edir. Əgər uşaq dırnaq yeməsi və ya barmaq əmməsi 2 yaşa qədər olursa, bu uşağın əmmə prosesini tamamlaya bilmədiyini göstərir. Adətən 2 yaşa qədər tez süddən kəsilən uşaqlarda bu məsələ görülə bilir. Çünki əmmə refleksi tamamlanmadığına görə uşaq sanki yarımçıq qalmış o refleksini tamamlamağa çalışır. Bu yaş dövründə təqlid dönəmində olduğu üçün uşaq ola bilər ki, yanında bir başqası dırnağını yesin, o da ona baxıb onu təqlid eləsin və dırnağını yesin. Yəni, buna da rast gəlmək mümkündür. Və hər məsələdə tez-tez əlini ağzına salırsa, hətta əlini ağzına aparmaqdan zövq alırsa, onu rahatlaşdırırsa, bu da yenə bir vərdişin göstəricisidir. Ancaq əmmə refleksini tamamlamış olan uşaqlardan danışırıqsa, yəni 2 yaşdan yuxarı uşaqlardan danışırıqsa, burada məsələ biraz fərqləşir. Adətən, 4 yaşından sonra dırnaq yiyən uşaqlarda bu məsələnin əsası var. Bu, dırnaq yemə olaraq deyil. Burada biz məsələyə belə baxacaq. Uşağın dırnaq yeməsi daxilindəki kök problemin əks olunması deməkdir. Bu da nə deməkdir? Biz uşağa yanaşarkən necə eləyək ki, bu dırnağını yeməsin, dırnağını yeməsini tərk etməyimiz üçün nələr eləyə bilərik? Yəni, dırnaq üzərinə köklənsək, səhv yerə getmiş olur. Sabah o uşaq dırnaq yeməyini tərk edə bilər. Dırnaq yeməyini tərk etmək üçün əgər davranışçı yolla getsək, çox asanlıqla bu mümkündür, çox rahat yolları var. Amma uşağın duyğuları böyük zərər verir. Burada biz davranışçı nöqteyi nəzərdən yox, biraz duyğulardan yanaşmalıyıq məsələyə. Adətən, duyğular qaydasında deyilsə, uşaq dırnağını yeməyə yönəlir. Və biz əgər dırnaq məsələsini həll eləməyə çalışsaq, duyğularda işləmədiyimizə görə və duyğulardakı anormallıq hələ də qaldığına görə, uşaq sabah dırnaq yeməyi buraxacaq, başqa bir normal olmayan davranışa yönələcək. Sonra o davranışın üzərinə düşəcək. Bu səfər onu buraxacaq, o birisinə keçəcək. Yəni, bu şəkildə də davam edib gedəcək. Ta ki, o anormal davranışa səbəb olan anormal duyğunu tapıb, o duyğunu təmir eləməkcə. Bu mənada dırnağını yeməsin deyə əli bağlanan, nə bilim, əlinə acı biber çəkilən, tutaq ki, müxtəlif üsullarla başı qatılmağa çalışılan uşaqda hələ də təşviş varsa, hələ də onunla o bağ qurulmayıbsa, hələ də duyğularındakı problem davam edirsə, bu uşaq bir müddət sonra dırnaq yeməkdən əl çəkə bilər, amma bu səfər altını islada bilər. Buna görə də bütün məsələ duyğularda var olan problemi təsbit eləməyimiz və o problemi həll eləməyə çalışmalıdır. 2 yol var. Birincisi, əgər uşaqla ana arasında güvənli, etibarlı bağlanma problemi varsa, o uşaq dırnaq yeməyə yönələcək. Burada nə eləməliyik duyğuların təmiri üçün? Ana övladı ilə bağ qurmalı, onu əsla tənqid eləməməli, cəza verməməli, qışqırmamalı, bağırmamalı, aqressiya göstərməməli, onun bəzən inadkar reaksiyalarına eyni inadkarlıqla qarşılıq verməməlidir. Ana özünü etibarlı bir şəkildə uşağına buraxdıqca, uşaq da özünü anaya buraxacaq və anasının qucağına gəldikcə, anası ilə bir sevgi bağı qurduqca, yavaş-yavaş əlini ağzından çəkəcək. İkincisi, əgər uşaq özünü təzyiq altında hiss edir və fikirlərini ifadə edə bilmirsə, duyğularını ortaya qoya bilmirsə və ya duyğularını yaşaya bilmirsə, bu zaman o uşağın birinci müraciət edəcəyi yer
dırnaqları və ağzı olacaq. Uşaq dırnağını yiyəndə belə çəkinirsə, çəkingən bir forma alırsa, bu da onun ətraf mühitlə güvən bağının zəif olduğunu göstərir. Valideynlər buna diqqət eləməlidirlər. Mənim səs tonum uşağın duyğusuna, uşağın daxili aləminə, mənəvi dünyasına necə təsir göstərir? Güvən verir, etibar verir, ona özünü təhlükəsizlikdə hiss elətdirə bilirmi? Yoxsa təşviş verir, qorxu verir, narahatlıq verir? Əlini ağzına aparmaq tipik bir güvənsizlik nümayişidir. Əgər uşaq birisinin qarşısında əzilmədiyini, güvənsizlik yaşamadığını, hətta qarşısındakinə söz keçirə bildiyini başa düşərsə, bunun fərqinə vararsa, bu zaman əlini ağzına aparmaqdan əl çəkər və özünü etibarlı və təhlükəsizlikdə hiss edir. Bəzən də belə bir şeylə qarşılaşırıq. Uşaqda dırnaq yemə artıq bir vərdiş halını alır və uzun müddətdə, tutaq ki, 3 yaşından etibarən dırnağını yeməyə başlayır və bu dırnaq yemənin həzzini hiss eləyir deyə onu böyüdüyündə də tərk eləmək istəmir. Məsələn, 6 yaşına gəlir, 7 yaşına gəlir, 8 yaşına gəlir, amma hələ də dırnağını yeyir. Bu zaman, əgər fərqində isə ki, bu dırnaq yemə emosional boşluqdan yox, bir vərdişdən irəli gəlir, əgər buna qəti şəkildə əmin isə, o zaman o uşaqla uyğun bir üslubla tez-tez söhbət eləməli və əlini ağzına aparanda kiçik xəbərdarlıqla, amma sərt olmadan, yumuşaq xəbərdarlıqlarla onu bundan çəkindirməyə çalışmalıyıq. Bizim bağlanma ilə bağlı videolarımız var. Bu videoları izləyə bilərsiniz. Uşaqla etibarlı bağlanmayan da ana, bəzən çox kütlə olan, çox insan olan ailələrdə adətən bu problem görünə bilir. Ancaq yenidən bağlanmaq çox vacibdir. Bağlanma üçün nələr eləmək lazımdırsa, onları yenidən eləməyə çalışmalıdır analar. Əgər analar, əgər valideynlər övladları ilə güvənli, etibarlı bir şəkildə bağlanarlarsa, bu dırnaq yemə, altını islatma, barmaq əmmə, hətta siqaret kimi məsələlər ortadan qalxar. Bütün məsələ valideynlərlə uşaqların bir-birlərinə etibarlı bir şəkildə bağlanmasıdır.